Salam əziz dostlar, Buzela Media kanalında Top 1 qadadır verilişini izləyirsiniz. Türkiyə futbolunda zəlzələ, şok. Türkiyə futbolunda hər tur zəlzələdə olsun da. 0-5 Brügge uduzmaq, yəni o nədir də? Yəni, Burak Yılmaz 100% uduzmazdır. Belə indi Polni deyə bilər onu, çünki Burak Yılmaz artıq yəni burada yox idi. Yəni onun elə bir dəqiqəsi yox idi ki, sənə göstərsin ki, Sivaspor bu oyundan xal ala bilər, bu oyunda qələbə qazana bilər. Almaniyada, Yunanistan, Türkiyə görüşünü döner savaşa adlandıra bilərik. Biri deyir döner məndi, Yunan da deyir döner məndi, Türk də deyir döner məndi. Salam əziz dostlar, Buzela Media kanalında Top 1 qadadır verilişini izləyirsiniz. Baş sponsorumuz isə Berqa çaylardır. 100% təbii, meyvə dilimli Berqa çaylarının içdikdə əhvalınız dəyişəcək. Berqa çayları xoş əhval bəxş edir. Bugünkü spikerlərimiz isə həmişə olduğu kimi Ələkbər və Emindir. Salam uşaqlar, necəsiz? Çox sağ olun, siz necəsiniz? Mən yaxşıyam, amma Berqa çayları dedim, bir hadisə yadıma düşdü, bu yaxınlarda bəlkə görmüşsünüz. Türkiyədə İstanbulda bir balaca zəlzələ olub və... Çayı götürdü qarşısı, o Berqadır ona görə. Mən də şübhələndim ki, o Berqadır, ki, yəni bir insan... Doğru, umursan hiç edilmədə, gəlin çıxıldı, qarşısında orada ne maralı gəldi, mənə də o şəhələ. Olamam, mən zəlzələyə tutulmuşam, orada yəni çay, may... Çayı götürdü. Nə götürmüşdün? Amma Berqa çayı olsaydı, o götürdü. İzmirdə. O vaxt deyəndə iki il pandemiya vaxt. Nəyi götürdün ilk öncə özündə? Özümü. İndi futbol demiş, gəlin keçək futbola. Türkiyə futbolunda zəlzələ, şok. Türkiyə futbolunda hər tur zəlzələdə onsuz da. Valla, məncə biz başlayaq Fenerbahçədən, çünki Beşiktaşı axıra saxlayaq, maraqlı məsələlər var orada. Fred geri döndü axır ki, müdafiəsi məncə Fenerbahçəni düzəldi və ona görə də Sivasporu. 4-1. Fred geri döndü. Deyən də film var, Five Nights with Freddy. Yəni, bu həmən Freddidir. Kinoda çəkilib qayıtdı, zarafat eynəm, yaxşı. Fənbaşa rahat gələbə qandı. Rahat bir az şey gəndə oldu da, 2-1 olanda bir az gəndə. Hələ fikir yarandı ki, nəsə olacaq. Amma 6-1-dən sonra yəni, bu qələbə lazım idi komanda. İndi Beşiktaş oyunu olacaq, məncə orada qırğın olacaq. Çünki Beşiktaşın da yeni prezident seçkisi. Fənbaşa istər-istəməz yəni. Derbidir, yəni, Beşiktaş Fənbaşa daha çox köklənindən ki, Qalatasaray bənzəmişə. Ona görə də ilk rəqib Fənərbağçadır, yəni belə deyək. Ona görə də qırğın olacaq. Bu Sivasporu udmaq lazım idi ki, sən derbi həftəsinə üzü axı çıxasın. İndi sən düşünürsən ki, bu Fredin qayıtmağı ilə əlaqəlidir, yoxsa yox? Yox, Sivaspor elə rəqibdir ki, sən Sivaspor onsuz da Fred var, Fred yoxdur, sən udmalısan. Fred, yəni Beşiktaş oyunda məsələn Fred, hə, okey, sənə dəstək ola bilər ki, sən yaxşı nəticə göstərsən. Sadəcə Beşiktaşın da bilinmir nə gözləyəsən. Rıza Çalınbayan yenə də mən davam edirəm, deyirəm. Yəni, Burak Yılmaza görə yox, amma Burak Yılmaza görə də haradasa var. Yəni, Rıza Çalınbay... Qohumsuz Burak Yılmazın, qohumsuz Burak Yılmazın. Burak Yılmazın dədəsi Burak Yılmazı bu qədər müdürəm. Yəni, yox, mən demək istəyirəm ki, sadəcə şans vermək lazımdır. İndi Ankara gücü ilə bir-bir qalan komanda, yaxşı, sonra keçər Beşiktaşa. Yəni, Beşiktaş bilinmir nə gözləm. Necə ki, neftçi məsələn, Adrian Mutlu'nun neftçisi necə? Yəni, sən bilmirsən, uda da bilər, uca da bilər. Burada həmən söhbət. Yəni, indi Beşiktaş mənə baxsa uda bilər, ha. Amma o demək deyir ki, çox Beşiktaş qaraz olaraqdan çıxdı. Yəni, Beşiktaşdan, yəni, mən gözləyirəm ki, ilin sonuna kimi, yəni, udmasa fənə baxsın, ilin sonuna kimi bəlkə Rıza Çalınbay çıxardırlar. Yeni prezidentə gəldi, yəni 0-5 Brügge uduzmaq, yəni o nədir də? Burak Yılmaz 100% uduzmazdır, belə indi Polni deyə bilər onu, çünki Burak Yılmaz artıq burada yox idi. Amma Rıza Çalınbay tarixə keçdi də belə deyək də. Yəni, Beşiktaş əfsanəsidir, amma məncə Beşiktaş əfsanəsi kimi 0-5 məğlubiyyəti Brügge-yə rəng qatmır onun kariyerasına, məşq kariyerasına belə deyərdim. Ona görə də Fənərbaxça utdu, Fənərbaşanın da problemləri var, Fənərbaşa da hər şəhər eləmədi Avro onlarda belə deyək, üçüncü yerə düşüb, amma hər şey onun öz əlindədir və bu Beşiktaş Fənərbaşa oyunu biraz maminətə düşmədi məncə Fənərbaşa tərəfindən götürsək, çünki vacib oyundan öncə elə bir dənə də vacib oyun var, istər-istəməz orada məğlub olsalar, biraz istərsən moral düşüklüyü olar, çox şey gözləmək olar, bu deyəkə mən favorit görməm bu oyunda. Həymin, bəs sən nə düşünürsən Fənərbaxçı oyunla bağlı Sivasporla? Fənərbaxçıda birinci gələk bu 6 spor deyiləm. 6-1 spor. 6-1 sporu bu biabırçıqdan danışmaq lazımdır. Nə qədər də... İndi komanda Avropaya ərizə verəndə 3 dənə müdafiəçinin ərizəsinə. Yəni işləş ərizəsinə 3 dənə müdafiəçinin yadını yazıb. Zədələ olan Mərtəxanı yazıb, nə bilim, onu yazıb, bunu yazıb.
bu təşkilatında problem var. Ona görə gənc bir ikinci oyuna çıxan Yusuf mərkəzdə, mərkəz müdafiədə və yanında da İsmail Yüksək. Yəni mən heyəti görəndə dedim ki, Norşevanın şansı daha çoxdur. Niyə müdafiə? Çünki amma sən müdafiəyə elə bir adam qoysan ki, bu Qalatasaray eləmişdi. Səhv Okan Buruk. Yəni ortadan alıb, orta sahədən alıb müdafiəyə qoysan və həm orta sahə zəifdir, həm də bu adam müdafiəçi deyil. Yəni başqa bir oyunçunu qoysan, bu adamı orta sahəyə qoysan, elə bir şey bir dənə uzarsan. Bunu düz eləm, yəqin məşhur bir sən kimdir dünyada? Stefano Pioli'dir. Teo Hernandez'in mərkəzə salınır. Öyrənmək lazımdır. Amma sən oradan alıb o oyunçunu oraya qoyanda həm orada itirirsən, həm burada itirirsən. Yəni iki yerdə birdən itirirsən. Və nəticədə hesab 2-1 olur. İkisiyə yollanırsan. Yəni 2-1 hesabı qədər də belə pis bir... Yəni, oynamaq olar. Sən davam edirsən, deyirsən ki, məsəl üçün oynayın, orada bir sistem qura bilmirsən, orada bir oyun şablonunu dəyişdirə bilmirsən. Qol vurmuş, 2 dənə qol vurmuş hətta məncə, yəni ikinci qolda sayılmalı idi. Batşuayın çıxardırsan 60-da, Dzeko-nu salın. Niyə məsəl üçün, səbəb nədir? Yəni, Batşuay pis oynamır. Məsələn, mən Batşuayın yerinə olsam da bir də oynamaram. Deyərəm ki, yəni... Yox, yanvarda deyirəm ki, menecerimə mən komanda tapdım. Profesional oyuncusan, sən hazır olmalısan. Hazırsan və sən 2 qol vurmursan oyunda. Yəni, sən 60-da çıxmaq. Məşri belə bildi. Yəni, özəl hesabda geridəsən, 3-1-sən, 3-1-dir məsəl üçün. Oyuna 2 cümçüsü, dünya dağılmayacaq ki. Məşrinin vizyonu budur da. Dünya dağılmayacaq ki. Bu Aykut Kocaman da 2 cümçü oynamırdı o vaxtı. 10 dəqiqə, 5 dəqiqə 2 cümçü oynamışdı. Onda Fənər 3 dənə qol vurmuşdu Viktor Yansenin zadın vaxtında. Onda da mən bir Facebook-da yazmışım, süphan Allah. Yəni, ilk dəfə görənlər bəyənsin ki, Fənərbaxta 2 cümçü. Yəni, bu, belə deyək də, Türkiyə konstitusiyasında yazılmır. Bir məsəl üçün bir Türkiyə, məsəl üçün bir respublikadır. 2 Türkiyə futbolunda 4-2-3-1 oynanmalı. Bu yazılmır belə. Yəni konstitusiya bunu dəyişdirmək olar. Yəni burdan gəlmək lazımdır Sivasspor oyununa. Sivasspor oyunu nəyə görə kritik idi? Həm 6-1-dən sonra özünü azarkeşlərə, ora gələn tamaşaçılara, istər ekran qarşısında, istər stadiondakı qarşıda tamaşaçılara, azarkeşlərə və özünü əfv etdirməli idi. Yaxşı bir oyundan əvvəl etdirmədi. Yəni 2-1 yenə uçsaydın Qaragümrük kimi, yox. Bu 5-5 oyuna əvvəl alarm olacaqdı. Sos olacaqdı ki, yəni 2-1 alınmırdı. Bir Fənərbaxtanın bəxtinə də gətirdi oyunda. Çünki Sivasspor oynamağa çıxmışdı. Yəni Sivasspor qapanı, mən buradan bir xalalım, 10 nəfər müdafiədə oturum, kontrataka çıxım, ona çıxmışdı. Oynamağa çıxmışdı və oynayan rəqibi qarşısında Fənərbaxtı ikisi də yaxşı oynadı. Hesabı da, qolları da vurdu, ondan sonra qol buraxdı, amma yəni oyunun elə bir dəqiqəsi yox idi ki, sənə göstərsin ki, Sivasspor bu oyundan xal ala bilər, bu oyunda qələbə qazana bilər. Hər şey Fənərbaxtanın, son 5 dəqiqə, 10 dəqiqə kimi hər şey Fənərbaxtanın nəzarəti altındadır. Fred çıxana kimi, Fred çıxandan sonra artıq daha hücuma meyilli getməyə başladılar. Bu düzəldimi motivasiya olaraq? Məncə düzəldər, çünki 4-1, biraz böyük hesablı qələbədir. Sivasspor da pis komandadır, yəni son həftələrdə pis oynamır, pis oyun nümayiş etdirmir. Beşiktaş oyundan öncəsi, Beşiktaş derbisindən öncə motivasiya oldu və Qalatasarayın yenə xal-xal gedirsən. İtirən demək olar ki, heç bir şey yoxdur. Avropada da mən, məsələn, Əkbər dedi ki, 2 dənə vacib oyun. Mən Spartak Trnava oyunu vacib olduğumu fikirləşmirəm. Əsas heyətlə Beşiktaşa çıxandan sonra orada 1-2 oyuncu istirahət verib, yəni Spartak Trnavanı məğlub eləmək olar. Yəni qrupun ən zəifi idi, bir xal vəsifə verməmiş. Sonra da Norşeylan səfəri var. Yəni sən 6 dənə buraxdın. Bir də yadımdan çıxmış, İsmail Kartal bu 7-1 Ludogorets oyundan sonra elə nə isə ima eləyirsən, deyərsən ki, məsəl üçün, lütfən necə 7-dən vurublar, mən bilmirəm də, yəni orada nəsə bir falan bu şey. Yəqin ki, canlı şahidi oldu VIP-dən baxdı ki, Norşeylən Ludogorets necə 7-dən vurub da, səhə də 6-dən vurub. Hə, Beşiktaşda da yeni prezident seçildi, Hasan Arad. Onun hətta bir tanışım post paylaşmışdı, nə bilim nə. Hasan Arad. Haşarat. Yox, yox, o Beşiktaşlı yerini sevir o adamı. Aha. Sevir? Azarkeşidir Beşiktaşın, yes. Nə düşünürsən bundan bağlı? Mən çox danışmıyorum. Bu vizyonda gəlir. Yəni, hər prezident kimi onun belə təşrif elədiyi şeylər yaxşı idi. Proqram var hansı ki, məsəl üçün bizim cashback proqramları kimi. İş eləli açacaq. Bonus filan qazanırsan, amma Beşiktaş adı ilə elə bir ki, bizdə olan proqramlardan, o bank proqramlarından elə ki, hansısa bankla əməkdaşlıq edir, bunu Beşiktaşın adına çıxardılar və Beşiktaşa buradan xeyir gəlir. Məsələn, 20-25 milyon avro dedi ki, oradan gəlir götürəcək. Sonra Nasır Əl-Xəlafi ilə Burat olub, hansı ki, PSG-nin prezidenti və orada bir müqavilə bağlanır.
oradan akademiyadan uşaqlar veriləcək burada Beşiktaş üçün. Yəni söhbətdə sonra Al-Nassr'ın klubun prezidenti ilə onun da şəkil payı. Yəni divizyonlar çoxdur. Sədər Əfsanın Al-Nassr. Bəli. Bu iki dənə fərqli ölkə, özü də bir-birinə yaxşı münasibəti olmayan bir ölkələrin nümayəndələri. Onlar da Hasan Arat birləşdirdi, o şey connecting people. Hasan Arat. Çox da böyük fərqlə qalib olmadı arasındakı fərq. Yəni, Aziz Yıldırım, Alipov kimi olmadı. Çünki o birisi Sərdar Adalını digər köçmüş prezidentlər dəstəkləyirdilər. Buna baxmayaraq Hasan Arat yəni cəmat bezmişdi belə deyək. O Matruşka kimi fikirləşdi. Müxalifətçi idi, amoddur. Matruşka kimi fikirləşdi. Yıldırım Demirölər, onun içindən çıxır Fikrət Orman, onun içindən çıxır Ahmet Nur Çəbi, onun içindən də Sərdar Adal çıxsa konkret Matruşka kimi, yəni eyni şey gedir də, başa düşdüyün sistem gedir. Artıq bu həm konqredəkilər də o klubun üzvləri də buna dayan dedilər. Ankara gücü ona gəldikdə ondan əvvəl, amma yenə burada da mən birinci bürüş bir abırçılığından danışmalıyam ki, Məhcinin oyuna yanaşması yəni elə bir şeydir ki, Məhci, yəni Rıza Çalınbay oyuna sonra dedi ki, bu oyunu oynamaq məcburiyyətində idi, oynadıq. Yəni mən desəydilər ki, oyundan əvvəl oynamayaq, mən deyərdim ki, hə, yaxşı. Niyə? Çünki bunların yəni, bir xalları var və bunlar, belə deyək də, artıq növbəti mərhələyə çıxmaq ehtimalları yoxdur. Amma nə qədər də olursa olsun, sənin yəni, Beşiktaş... Adın, sanın yəni, var. Yəni, Beşiktaş nə Lugano'dan kiçik klubdur, nə Bodogrip'dən kiçik klubdur. Yəni, bu Avropada tutaq ki, böyük klubların da pis vaxtları olub və onlar da son iki oyuna formal xarakteri çıxıblar. Yəni, çox olub da, bu siyahını uzatmaq olar, Avroliqada da olub. Son. Yəni, sən bunu heç olmasa, yəni, belə hiss eləyə bilərsən, məhzi öz aramızda, məsələn, öz aramızda indi kamera arxasında başqa şeylərdə danışa bilirik də biz. Amma biz bunu, belə baxıram ki, kamera önündə də danışırıq. Kamera önündə onu, məsələn, demərsən də, çünki çəp boşa düşürlər, pis boşa düşürlər. İndi o da oyun kimi, öz aramızda danışa bilərsiniz amma məhzlərin korpusunu deyə bilərsən, gəl, bu oyuna çıxmadı, haradan çıxdı bu oyun filan, beş məkən, oyuncu da yoxdur oynatmağa, Əhmədi yətirib. Adam bu arada bezdirir mənə. Sağ şey hücumçusunu, sağ cinahda mövsüm başında oynayan Onuru gətirib müdafiə et. Bunu cavan uşaq oynatıcı olmasa, yəni cavan uşaq oynatsa necə olar ki? 6-0 olar, 5-0 olur da. Yəni 5-0-dan 6-0 arasında nə belə katastrofik fərq var ki, sən onu risk eləmirsən, gedib başqa adam yetirsin. Müdafiədə 4 nəfər vardı, 3-ü öz mövqeyində oynamırdı. Orta sahənin birini gətirib sola qoyub, birini gətirib sağa qoyub. Sağda mövsümü başlayan sağ hücumçu da, sağ cinah hücumçusunu da gətirib qoyub mərkəzi müdafiəsi. 4 dənə uşaq çıxar, cavan uşaq çıxar, 18 yaşında, 19 yaşında. Bir bax bunların oyunlarına, bəlkə bunlardan olar, bir dənə tutuzdurarsan, tutuzduramasan da cana sıxar, 5-0 cızılsın, yenə 5-0 cızılırlar. İndi gəldi nə rəkibərin dedi? Eyni şeydir. Yox, məhci, mən məhci olaraq demədim o yaxşı məhcidir. Məsələn, Burak Yılmazın... Ondan yaxşıdır, Burak. Yəni ondan gələk bu birisi oyuna. Bu birisi oyunda yenə Beşiktaşın bu mövsüm çox şanslı bir Beşiktaş əslində xalmamalı idi Ankara gücü oyunu. Amma Chamberlain'in fərdi ustalığı, niyə adının Chamberlain oldu? Yəni milli İngiltərə milli komandasında dünya çempionatlarına gedir. Arsenal, Liverpool onu göstərdi. Yəni öz meydançalarından aldı topu, getdi rəqib qapısına və orada da gol vurdu. Yəni fərdi ustalığı ilə bir xal qazandırdı. Burada da Beşiktaşın yenə də bəxt gətirdi. Mövsümdə artıq neçə zəfərdir? Amma o Türkiyə bir söz var, çəkicə bir zıplar, iki zıplar, göy üçüncü zəfən olacaq. Yenə Ankara gücü ilə oyundan sonra da gizli açıqlamalar verib, bizi açalım, bax ki, bəs Ankara gücü səfərdə pis xal, bir xal pisdir, Ankara gücü rezerv komandadır. Yaddan çıxardı bir ki, o Sivasspor məşqi artıq deyil. Ki, Sivasspor Sivasda da, ya nə bilim, Denizli'də də dolub, Qaziantep'də oradadır. Yəni, onu oyatmaq lazımdır ki, qaqa, yəni, bura o dördə. Niyə? Çünki bu adam çöldə dayananda, hansı ki, Şenol Güneş baş məşqçi olanda, yəni qırağıda olanda, atıb tuturdu ki, mən 155 dənə kubok qazanıram, bu heyət o heyət deyir, bu heyət daha yaxşı oynamalıdır. Ay, nə bilim, belə. İndi gəlib içəri deyir ki, adam yoxdur. Təbii meyvə dilimli Berqa çay əhvalınızı dəyişdirəcək. Bəlkə bir Berqa. Biraz 2008 kimi biz sıxırdıq ki, 2008 olsun. Sıxırdıq, Portuqaliya gəldi, Çexiya gəldi. Məncə. Tam İsveçə gəlmədi amma. Portuqaliya aydın məsələdir ki, qrupun favoritidir. Portuqaliya Türkiyə oyununda məncə Türkiyənin heç bir şansı yoxdur. Türkiyə hər dəfə, yəni Portuqaliya ilə çətin oyunlar olur. Hər dəfə də uduzur. Yəni Avro 2000-də də olub, 2012-də də olub. Yəni çox güman. 2008-in özü açılış oyunu. Heç də 2008. Pepe gol vurmuşdur. Pepe gol. Hə 2008, 2012-nin əvəzində 2008-dir, düzdür. 2008. Çexiya məncə dişinə görə rəqibdir. Çexiya bu dəqiqə yəni ən zəif nəsil dəyişir. Nəsil dəyişməyəndə məşqçi dəyişir, bilmir kim gələcək, amma məncə ən tarixin ən zəif çexiyalardan biridir. Ona görə də mən fikirləşirəm ki, Türkiyə Çexiyanı uda, deyir ki, 2008-də. Sonuncu rəqib isə çox maraqla məncə
gözlənilir o rəqib. Orada Yunanistan olsa o qırğın olacaq. Özdə turnirin ilk oyunu olacaq hər iki komanda üçün. Hmm. Türkiyə Yunanistan olsa qırğın. Yəni konkret qırğındır. Çünki Yunanistan millisində oynayan oyunçuların yarısı demək olar ki, Türkiyə ligasında. Ümumiyyətlə yəni bu ilki ölkə arasında bilirik də necə bir münasibət var. Ona görə bu əlavə bir hardasa bir maraq oyadacaq. Bu bir özü Almaniyada hər ikisi çox da. Və hər ikisi çox. Türkiyə biraz çoxdur da. Amma Yunanlar da var. Evdəki kim oynayacaq? Desən elə bil ki Almaniyada Yunanistan Türkiyə görüşünü dönər savaşa adlandıra bilər. Biri deyir dönər məndi. Yunan da deyib dönər məndə, Türk də deyib dönər məndə. Almaniyada özünə məxsus dönəri var da. Elə bir ki, Almaniyada dönər savaşı. Düzdür. Və əgər Gürcüstan gəlsə, o da çətinlik yarada bilən bir komandadır. Mən Türkiyə çünki, yəni Türkiyə möhtəşəm oynaya bilər, həm də zəif oynaya bilər. Yəni Türkiyədən bilmirsən nə oyun gözləmək olar. Sağ sola bilmir. Sadəcə Türkiyədən... Mantella-dan mən gözləyirəm ki, Mantella nəsə o vaxta kimi bir nəsə bir eləsə. Yəni xaos lazımdır Türkiyəyə. Çempionatdan əvvəl bir dənə xaos. Xaosla getsələr şey olacaqlar. Yəni qabağa gedəcəklər. Xaossuz çox rahat gedəndə 2020-ci axırıncı həftədə bura gələndə də xaossuz zot getmişdilər. Hamı favorit deyirdi ki, yəni ikinci, üçüncü favorit ola bilər bu komanda. Gəldilər 0 xaldan çıxdılar getdilər evlərinə şükürlərinə. Düzdür. O vaxta kimi də çox super oynayırdılar. Ona görə xaos lazım Türkiyə. 2008-də gələndə kimi xaos olsun bir dənə. Bax burada. Ay oyunçu belə dedi, bu oyunçu belə dedi. Hətta Qazaxstan da çıxsa, yenə də Türkiyə ilə oynaya bilər. Söhbəti yox. Yəni Lüksemburq. Yəni Türkiyə belə komandadır ki, açıq-açıq favorit deyildi bu komandaların qarşısında. Buyur, Qalatasaray yazar şiş kimi. Qalatasaray heç də, yəni... Niyə heç? Qırdan başladı, üç üstdən başladı. Deyir, anı gözlə, imkan verdi, deyim də. Səhərdən o, bana Fənfada kartal belə gəldi, çanıma belə getdi. İndi başa düşürsən mənə hiss eləyirəm. Bəli. 3-1-dən 3-3 geri dönüş edən Qalatasaraydı. United oyunu çox çətin keçdi. Ardasa biraz o qrupda hələ sona qaldı. Yəni həmişə olduğu kimi Qalatasarayın o Qalatasaray elə bil ki Türk yığması kimidir də. Hər şey son ana saxlı. Sonuncu, sağ qulağın sağ əlinə başlayır. Sonuncu dəqiqə məncə Kopenhagen oyununda məncə hər şey burada Bavariya dəqiq məncə verməz oyunu United-a və hər şey Kopenhagen Qalatasaray oyununda həll olunacaq. Və Qalatasaray məncə 95-ci dəqiqəyə qədər hələ hər şey orada davam edəcək. Və məncə Qalatasaray uzaq çıxacaq. O günü qaçırmayın. Çempionlar Liqasında. Bu çox maraqlı olacaq və çünki hər bir ehtimal sırf bütün ehtimallar açıldı. Qalatasarayın stilində bir oyun olacaq, yəni türk futbolu stilində olacaq. Ona görə də indi pendikdir, odur, budur, zat o hər şey ikinci plandadır. Qalatasaray da üçüncü səhifədə çıxdı. Amma hakim səhvləri çox oldu. Həmişə olduğu kimi, həmişə. 2 dənə, 3 dənə penalti. Pastayanov var. Yəni o problem deyil. Yəni qəşəng gol var idi Ziyeşin, golu var idi. Ziyeş yəni yerə gəlmişkən elə bir ki özünə gəldi. United vardı, ona nə var o heç. Amma yenə də Ziyeş elə bir ki, geri dönüş elədi öz karyerasında uzun fasilədən sonra. Tam demirdi, xoddanır deyirdi. Xoddanır, yəni başlayır da. Buna lazım. Atıb, yəni, bu qollar lazımdır ona da. Bu qollar ona lazımdır. Ona görə də bu liderlərin birinə artıq Icardi ikinci plana keçib. Yəni Icardi qol vırmır deyək. Heç United oyununda bəlkə gözə görünmədi. Çünki bəlkə United onu saymadılar da. Okey də, amma vırmadı da. Faktiki olaraq vırmadı da yəni. Yəni United və bütün başqa komanda bilir ki, əsas qol silahı Icardidir. Onu bağlayırlar və Simgenin mağnısı az-az səslənir son vaxtlarda yəni stadionda. Amma indi Ziyeçə də məncə bir mağnı lazımdır nəsə eləmək. Çünki Ziyeç məncə əsas qol silahlarından birinə çevrilir. Və bu gedişlə çox güman ki, 24 dekabra qədər nə qalıb ki, heç nə 20 gün qalıb, 3 həftədən bir az. Həmən o derbi məncə sezonun birinci yarısının ən əsas oyunlarından biri olacaq. Və o vaxta kimi, yəni Fənərbahçı burada hal etkisinə yəni, məruz qalmazsa Beşiktaşdan. Çox güman ki, o vaxta kimi yenə də eyni gəlib çıxacaqlar. Çünki rəqiblər o qədər də... Qalatasarayın da rəqib asan deyil. Adana Demir Spor. Adana Demir Spor. Bu arada ondan da danışaq. Şahrusun da olsa. Şahrusun da olsa. Və mən baxdım Şahrusun orada. O Şahrusun orada neyinir də? O topa tullanmaq. Top belə gəldi. Belə getdi. 3 dənə gələn də vurdular. Yəni, Klavert'da çox böyük səhv elədi ki, indi Şahrusun konkret yola saldı da Klavert'da. Mən şey eləyəndə, oyun başlamamışdı. Attım qrupa ki, yəni qapıda Şahruddindir. Yəni sən başqa şey yazdın oradan. Çox da ona deməli bir. İndi biz Qalatasarayın Çempionlar Liqası oyununda Çempionlar Liqasına danışacağıq. Bu arada o verilişimizi izləməyi unutmayın. Burada qısa olaraq deyim ki, yəni orada bəxtsizlik var idi. Qalatasaray yaxşı oyunun haqqı keçəydi. Çünki Manchester United də yaxşı oynadı. Yəni Qalatasaray da yaxşı oynadı. Yəni elə haqqlı nəticə məncə oldu 3-3. Düz böyük hesab olmağı, geri dönüşlərin olmağı, gözəl qolların vurulmağı biz izləyicilər üçün superdir. Yəni 2 dənə cərimə zərbəsindən gol oldu, Bruno Fernandesin gol oldu, Kerim Aktürk gol. Yəni super qollar oldu. Bu Liverpool Fulham oyunda bir-birindən gözəl qollar oldu. Pendik Spor qarşılaşması biraz ağır keçdi Qalatasaray üçün. Mən də o yorğunluq, bütün enerjini qoymusan
Manchester United. Təsəvvür edə, United'dan sonra rescue belə dank pendik. Yəni biraz stadionu biraz qəribədir, cəmaət evdən baxır filan, balkondan da dön baxır sə binaların yanında. Biraz rotasiya elədi ki, lazımdır, yəni və biraz onun yəni qalçı oyunçularına da oynan qabaq ki, biz bunları yəni udaq 85%. Çünki çox deyil də belə deyək, ikinci liqaya getməyə namizəd komandalardan idi. Heyəti qədər yaxşı deyil. Amma Pendik Sport çox müqavimət göstərdi, güclü müqavimət göstərdi 60-70 dəqiqə. Rəqib Nansavədə 1-2 dənə penaltisi verilmədi. Ondan sonra yəni hakimlər, o köhnə hakimlər dedilər ki, yəni bunlar penalti verilməli idi. Köhnə hakimə deyəcək də. İndikiləri şeydi, lağ edin. Hə, bizim yəni, haqqımıza verəcək yox. Yox, yəni biz hakim bizim hakimi kesmiş olmamışdı. Yəni onlara referans verirəm ki, yəni bizim fikrimizdə deyil. Yəni edin, onlar deyirdilər o bayaqda. Bunlar indi ələşbərsiz olmasın. Olur hər oyunda olur. Fenerbahçe. Amma bir sənədə də orada xaos deyirəm Türkiyədə ki, yəni inan ki futbol azarkeşi üçün onu izləmək, o xəbərləri gündəlik olaraq izləmək, hər şeyi izləmək çox adamı yorur. Bilirsən necə hər xırda detalı yəni şişirdirlər, hər xırda episoda, hər şeydə. Yəni başqa ölkələrdə onu okey deyib keçirə biləcək şeyləri burada elə şişirdirlər. O belə oldu, bu burada belə oldu. Aləm elə bir-birinə qatırlar ki, mən həqiqətən nə hakimləri qınıyıram burada, nə yəni çünki çox, yəni heç kim məmnun eləyə bilməsən də, başa düşdün? Yəni burada 3 dənə böyük klubdur, İstanbul klubdur. Onların istədiyi ədalət deyil. Onlar yalan açıq deyirlər ki, biz ədalət istəyirik. Onların istədiyi şey onlara qarşı yaxşı olsun. Onların penaltisi verilsin, onlara qarşı penalti verilməsin, cərimə, nə bilim, sarı. Ancaq onlara lehin olsun da, başa düşdün? Yəni onlar yalanla çıxıb deyirlər ki, ədalət hardadır, biz ədalət istəyirik. Ədalət olsa, inan ki, yəni 59-cu ildən bu tərəfə keçirilən liqada 5 dənə çempion, 6 dənə çempion, başqa şey saymıram. Yəni bu qədər çempion çıxmazlar, bir araya başqa bir komanda girər, başqa bir belə deyək Anadolu komandası girər. Yəni çünki biz bunu obrisi liqalardan bilirik, Fransa liqasından bilirik, İngiltərədən bilirik. Arada girir də, 10 ildən bir də olsun biri girir. Bunlara heç kim girə bilmir araya. Yəni bu ədalət olsaydı bu qədər çempionluğumuz olmazdı. Hər üçü üçün deyirəm yəni. Ona görə o belə şeyləri sadəcə bir nöqtədən sonra, məsələn 5 ildən sonra, 10 ildən sonra artıq Türk futbolu izləyəndə gülüb keçirsən. Yəni düzdür, haqlılıq payı var, amma da vermədisə artıq ölənlə olmuşa çarə yoxdur da. Performansa gəldikcə, yəni qalsay lazım oyun çıxar qazandı. Burada performans göstərmək lazım deyildi. Yəni qeyri-adi bir şey lazım deyildi. 1-0 da bəs eləyirdi. İndi hakimimiz sol ayağın işə saldı və onun üçün də yaxşı oldu psixoloji olaraq artıq gol, assist. Amma qalsayda belə bir şey var ki, bu mexanizmdə biri parıldayanda biri sönür. Məsələn, 1-2 oyun Zaha parıldayır, digərləri sönür. Kerem Aktuşo parıldayır, digərləri sönür. İkardiyə səhəmirəm, İkardiyə həmişə səhnədədir. Sonra hakim Ziyet çıxır səhniyə, nə bilim, Tete çıxır səhniyə, Mertens Brun çıxır səhniyə. Bu, bir ikisini, üçünü eyni anda işlədməyə baxmalıdır Okan Buruk. Əsas, yəni, ikisi, üçü eyni anda performans versin. Çünki çempionatın birinci səsi ilə ikinci səs çox fərqli olur Türkiyədə. İndi hal-hazırda hamı oynamağa çalışır, hamı nəsə göstərməyə çalışır. Niyə? Çünki indi ikinci liqaya düşmək qorxusu yox. Avropaya getmək qorxusu yox, heç nə yoxdur, çempionluq qorxusu yox, amma ikinci yarısındakı oyunlar elə olmayacaq. Kimisə xala ehtiyacı olacaq, möhtəc olacaq, sənə 90 dəqiqə müdafiə olmayacaq 10 nəfərlə. Kimsə çempionluq oynayacaq, orada çətin bir şey yox, kimsə Avropaya getməyə oynayacaq, onda çətin oyunlar olacaq. Onda artıq 2 dənə, 3 dənə dişli oyuncu performans göstərməlidir. Okey dostlar, Muzela Media kanalında Berqa çaylarının baş sponsorluğu ilə Top Berqa dadır verilişini izlədiniz. Gələn görüşlərə dək, hələlik.